Laçında isə məktəblilərə texnoloji yeniliklər aşılanır. Asan Xidmət və Türkiyə Texnologiya Komandası Fondunun bilgə əməkdaşlığı çərçivəsində yaradılan Bilim Bakı Mərkəzi tərəfindən 6-14 yaş arası şagirdlərə müasir texnologiya, dizayn və təbiət elmləri sahəsində ustad təlimləri keçirilir. Təlimə Laçında və Zabuxda təhsil alan 100-ə yaxın şagird qoşulub. Asan Xidmət və Türkiyə Texnologiya Komandası Fondunun əməkdaşlığı ilə həyata keçirilən Bilim Hər Yerdə layihəsi Zəngilandan sonra bu dəfə Laçınlı şagirdlərin qonağıdır. Layihənin məqsədi işğaldan azad olunmuş ərazilərdə təhsil alan şagirdlər arasında texnoloji yeniliklərin təbliği və onların elmə olan marağının artırılmasıdır. Mərkəzin müəllimləri 6-14 yaş arası şagirdlərə müasir texnologiya, dizayn və təbiət elmləri sahəsində ustad təlimləri keçirlər. Yeni biliklər əldə edən şagirdlər eyni zamanda öyrəndiklərini tətbiq etməyə çalışırlar. Biz burada təbii bitki necə böyütmək olar, bitki necə olur, bitkinin içinə nə vururlar, onları öyrəndik və bizə çox maraqlı gəlir ki, biz burada bitki böyüdüb öz sinifimizə qoyub ona bəzək verəcəyik. Anam üçün robot süpürgə düzəldirəm və inşallah bu anamın işini asanlaşdırar və mən gələcəkdə kompüter mühəndisi olmaq istəyirəm və kompüterdən də bir çox bunun kimi robotlar, yəni insanların işini asanlaşdıracaq robotlar çəkmək istəyirəm. Təbiəti qorumağa kömək etmək lazımdır. Torpaqlara su verməklə böyülürlər. Bizim kimi insan olduğuna bizə hava verirlər. Özlərinə çəkirlər zəhərli havanı. Bilim Bakı bu hususta bilimi, texnolojiyi Azərbaycanın tüm çocuklarına ulaştırmak için çalışmalarına devam etmektedir. Bizim için önemli olan Qarabağ bölgesindeki yeniden inşası olan Qarabağ bölgesinde bilim ve teknolojide buluşturarak buradaki çocuklarımıza hem bilimi hem teknolojiyi ileride kendilerinin insansız hava araçlarını yapacakları teknolojiyle birlikte kendi bağımsızlık mücadelelerinin öz bir imkanlarıyla sürdürebilecekleri donanım ve ekipmanları biz desteklemekteyiz. Uşaqlara destek olmakta məqsəd geleceği için uğurlu kadrların hazırlanmasıdır. Təlimdə Laçında və Zabuxda təhsil alan 100-ə yaxın şagird iştirak edib. Qasım Xuluflu, Zamin Səfquliyev, İTV Xəbər, Laçın.